Azərbaycan tarixi 7-ci sınıf bölmə Azərbaycan dövlətçiliyinin dirçəlişi Ders 11 9-11-ci əsrlərdə Azərbaycan mədəniyyəti 9-11-ci əsrlərdə siyasi dirçəliş, iqtisadi tərəqqi, mədəniyyətin inkişafına müsbət təsir etdi. Azərbaycan şəhərləri həm də böyük mədəniyyət mərkəzlərinə çevrildi. Bu dövrdə ərəb dili, elm və təhsil dili kimi geniş işlədilirdi. Azərbaycan alimləri İslam dünyasında elm və təhsilin inkişafında, müsəlman intibahının yaranmasında çox fəal iştirak edirdilər. Bu dövrün əsas memarlıq abidələri Naxçıvanda Əlincə qalası, Şamaxının Sündi kəndində tikilmiş günbəzli məscid, və Araz çay üzərindən salınmış Xudafərin körpüsü idi. Kitab-ı Dədə Qorxud dastanı vətən tarixinin qiymətli mənbəsidir. Dastanı söyləyən el ağsaqqalı Dədə Qorxud, Bayat adlı Türk tayfasından idi. 17-ci əsrdə Azərbaycanda olmuş Alman səyyahı Adam Olari və Osmanlı səyyahı Övliya Çələbi Dərbənddə Dədə Qorxudun qəbrini, gördüklərini yazmışlar. Dastanın Bəkil oğlu İmran boyunda, Oğuzlarda vətən sevgisinin yüksək olması, dar gündə incikliyi unudub, ümumi düşmənə qarşı birgə vuruşmaları qabarıq əks olunubdur. Bu boyda Azərbaycanın qərb torpaqlarını işğal etməyə çalışan Gürcü fədallarına qarşı mübarizə aydın verilmişdir. İntiba, canlanma, yenidən yüksəliş deməkdir. Dastanın Qanlı Qoca oğlu Qanturalı boyunda isə Bizansın məkirli siyasəti verdiyi sözə dönük çıxaraq Oğuz igidlərini arxadan vurmaq cəhdləri aydın göstərilmişdir. 7-9-cu əsrlərdə Kitab-ı Dədə Qorxud dastanını el sənətkarları, ozonlar, oba-oba gəzib, Dərbənddən Qaradəniz sahillərinə qədər geniş əraziyə yaydılar. Bu dastan Oğuz türklərinin və digər türk tayfalarının çox qədim zamanlardan Azərbaycanda davamlı yaşadıqlarından bəhs edir. Dastanın Qanlı Qoca oğlu Qanturalı boyunda Oğuz-Trabzon münasibətləri, müstəqil Oğuz dövləti haqqında məlumat verilir. Dədə Qorxud boylarında Oğuz eli Dərbənd qapılarından 9 tümən Gürcüstana və Cənub-Qərbdə Trabzona qədər böyük bir ərazidə yerləşən ölkədir. Dastanda Oğuzların Göyçə gölü ətrafında, Alagöz yaylaqlarında, Qarabağ qışlaqlarında yaşamaları, möhkəm Əlincə qalasını inşa etmələri öz əksini tapmışdır. Dastanın Duxa Qoca oğlu Dəli Domrul boyunda Oğuzların oturaq həyat sürməsi, taxıl əkmələri, bağçılıq və üzümçülüklə məşğul olmaları, su dəyirmanlarından istifadə etmələri haqqında məlumat verilmişdir. Bu boyda və dastanın digər boylarında Oğuzların maldarlıqla məşğul olmaları, at, dəvə, qoyun saxlamaları, sənət sahələrinin inkişaf etməsi, ticarətdə qızıl pul, axça işlətmələri, Şam, Rum, Bizans ölkələri ilə ticarət etmələri haqqında da çoxlu faktlar vardır. Kitab-ı Dədə Qorxud Azərbaycan xalq ədəbiyyatının ən qədim yazılı abidəsidir. Elm aləminə 19-cu əsrdən məlum olan Kitab-ı Dədə Qorxudun iki əl yazma nüsxəsi Dresden və Vatikan tapılmışdır. Bu dastan İslamdan öncə Azərbaycanda baş vermiş hadisələrlə səsləşir. Dastandakı hadisələrin əksəriyyəti Dəmirqapı, Dərbənd, Bərdə, Gəncə, Əlincə, Göyçə və s. yerlərdə cərəyan edir.
Kitab Dədə Qorxudu, yazıya köçürən şəxs, Dədə Qorxudu, bu dastanın yaradıcısı, həm də iştirakçısı kimi təqdim edir. Kitab Dədə Qorxud, yarandığı dövrün adət-ənənələri, köçəri həyat tərzi və s. haqqında tarixi etnografik məlumatlarla zəngindir. Soy kökümüzü, tariximizi, dövlətçiliyimizi və Azərbaycan türkçəsini öyrənmək baxımından zəngin mənbə olan Kitab-ı Dədə Qorxud yalnız Azərbaycanın deyil, bütün türk dünyasının ölməz kitabıdır. Heydər Əliyev. Kitab-ı Dədə Qorxud dastanında Oğuzlarda ciddi hərbi intizam olması, yurdun müdafiəsi ilə bağlı bütün məsələləri Xanlar Xanı, Bayandır Xanın çağırdığı hərbi məclislərdə baxılması, Oğuz bəylərinin hər dəfə düşmən üzərinə yürüyüş etmək üçün Bayandır Xandan icazə istəmələri əks olunubdur. Salur Qazanın evinin yağmalandığı boyda. Oğuzların ana haqqını Tanrı haqqı kimi uca tutmaları çox təsirli verilmişdir. Dastanda həmçinin Oğuzların İslamı qəbul etməsi kafirləri tabe edib, onların içərisində İslamı yaydıqları bildirilir. Oğuzların qonaqpərvərliyi, düşmən üzərində qələbədən sonra böyük el şənlikləri təşkil etmələri haqqında da maraqlı məlumatlar verilmişdir. Bütün bu faktlar Azərbaycan tarixini öyrənmək üçün Kitab-ı Dədə Qorxud dastanından çox mühüm mənbə olduğunu sübut edir.